selam. Vel muslimine vel muslimat. Şehadet kerametiyle. Amin. Şehit aileleri karşısında baş eğirik. Allah selam olsun. Ta ki vatanımız sağ olsun. Bu bayrağımızın yükselmesi için hamımız canımızdan da keçerik, kanımızdan da keçerik. Ta ki o bayrağımız dalgalansın. Ta ki vatanımız sağ olsun. Mən fəxr eləyirəm qardaşımın oğlu. Bütün vətəni qoruyub, şəhid olubdu. Onun adı ilə mən fəxr eləyirəm. Bütün şəhidlərimizə Allah rəhmət eləsin. Qazilərimizə Allah şəfa versin. Allah heç kimə indən sonra acı gün görsətməsin.